Azərbaycanın Qarabağ bölgəsində müvəqqəti yerləşdirilən Rusiya sülhməramlı kontingentinin rəhbəri Rüstəm Muradov vəzifəsindən gedir. Onun xidmət müddətinin başa çatdığı bildirilir. 10 ayı yaxındır ki, Qarabağda sülhməramlı qüvvələrə rəhbərlik edən Muradov bəs nə ilə yadda qaldı? O, öz işinin öhdəsindən layiqincə gələ bildi mi? Əslində bu suallara cavabı zaman-zaman ermənilərin Kəlbəcər, Şuşa və Qaragül ətrafında törətdikləri təxribatlardan alırdıq. Çünki bütün bunlar Muradovun sülhməramlara rəhbərlik etdiyi dövr missiyasını necə yerinə yetirdiyindən xəbər verirdi. Onun xidmətinin başa çatmasının bir belə deyək, bir neçə səbəb ola bilər. Daha sıx-sıx Qarabağın separatçı qurumunun əski parçası altında pozalar verməsi, Arayıqla çox yaxın münasibətlər sərgiləmək, nümayiş etdirməsi, ardınca isə sülhməramların özlərinə aid olmayan funksiyalarda Qarabağ ərazilərində yerini yetirməsi, ümumiyyətlə götürəndə Azərbaycan tərəfi bir neçə dəfə ən yüksək səviyyədə, o cümlədən cənab prezident tərəfindən Rüstəm Muradovun fəaliyyətlərində bəzi çatışmazlıqların olduğu barədə mesajlar səsləndirmişdi. Qarabağ ərazilərinə buraxılan erməni silahlılarının həm də bu proses bir neçə dəfə baş vermişdi. Ondan sonra Qarabağ ərazisindən erməni silahlılarının bugünə qədər çıxarıb qurtarılmaması. Rüstəm Muradovun rəhbərliyi dövründə sülhməramlar heç də sülhə və məramlarına uyğun olmayan səhvlərə yol verdilər. Azərbaycan ərazisinə qeyri-qanuni daxil olmalardan tutmuş, qanunsuz olaraq müxtəlif təyinatlı yüklərin daşınmasına qədər. Bəs Muradovun bu vəzifəyə təyinatında nə idi məqsəd? Erməni mətbuatında artıq Muradovu əvəzləyəcək şəxsin adı da açıqlanıb. Bu posta general-mayor Mixail Kasabokovun gətiriləcəyi ilə bağlı məlumatlar yer alıb. Ümid edirik ki, Muradovu belə deyək, fəaliyyətləri və bu fəaliyyət, daha doğrusu bu fəaliyyətlərdə olan çatışmamazlıqlar təkrarlanmayacaq. Əskərimizin ən qısa müddətdə Azərbaycana qaytarılmasını və Azərbaycan ərazilərindən terrorçuların sözsüz və bir mənanı çıxarılmasını təmin edəcək. Dolayısıyla bizim sülhməramlı kontingentdən yeganə gözləntimiz onların üç tərəfli birgə bəyanatın şərtlərinə sözsüz və qeyri-şərtsiz bir mənalı şəkildə əməl etmələrdir. Bizim onlardan başqa bir gözləntimiz yoxdur. Qeyd edək ki, Kasabokov Rusiyanın Cənub Hərbi Dairəsinin keçmiş komandir müavini olub.